təqdim edeyim. Ha, təqdim. Məmmədəliyev Məmmədəli Dovşan Əli. Soram. Dovşan Əli. Ha, Dovşan Əli addır. Soram. Ha. Atanızın adı. Ha, bu. Sənin atanın adı olar. Deyirsən ki, mən deyirəm sizin özü təqdim edin. Sən öz atanın adını mənə demə. Təhərli izləyicilər, bu özünü gülüs vəziyyətə saldı, bu şəxs kimdirsə. Mən təqdim etmə deyirəm, deyirəm Məmmədəliyev Məmmədəli Dovşan Əli. Bu nə deməkdir? İndi sizə ictimaiyyətdə yaxşı rəylər yazacaqdır sosial şəbəkələrdə. Sən narahat olma. Smile upon her face, me know she pleased with this eyes. Coming around to me, them girl a roll out them eyes. Bu ne saçma hayat? Bu ne serkeş hayat? Bu ne dingil hayat ya? Bu ne kopuk hayat? Bu ne manyak yaşam tarzı ya? Bu ne bohem ya? Ha, təqdir, Məmməd Əliyev, Məmməd Əli Dovşan Əli. Dovşanım çox sıxı bilir, Dovşanım bu durumu sevilir. Qadır Dovşanım, iki gündən sonra qalır işi ağır. AQ səviyyənizi bilirsiniz neçədir? O belə dünən ölçüləri valla 120-nin eşitlədədir məndə əslində, amma tez düşür 90-ın 40-a 50-yə belə düşür. Şikolatdan mı, qalatdan, şirniyyatdan, minniyyatdan yerim elə qalxır da belə. Çox sağ olun. Yapıştırıblar, cındırlar. Niye oynamırlar? Gel tapmaca diyey. Kim ucuzdu 25 manat versin. Kerçinin ağına batır. Diğer ancak bir şartla. Ben Rus'tan 5 manat veririm. Sen Rus'tan 25 manat verir. Çünkü sen şehir adamsan. Çok görüp götürmüşsen, çok bilirsen. Şehri razılaşır. Kerçi der bu evvelce ben deyip. Der de. Kerçi der o nedir ki göğe kalkanda olur 3 ayaklı. Yere düşende olur 2 ayaklı. Şəhərdir nətər nətər, şəhərini habillah eləyir tapmır. Deyir qardaş uduzdum, gələ 25 manatı. Ancaq bağrım çatdır, de görüm o əcaib qərayib quş nədir. Kəçi deyir, mən də bilmirəm, mən də uduzdum, gələ 5 manatı.